Tovuzda gecə saatlarında oğurluq olub. Satıcı səhər işə gələn zaman mağazanın qarşısında şüşə qırıntıları töküldüyünü görüb. Əvvəlcə ərazidə dava düşdüyünü zənn etsə də, içəri daxil olandan sonra marketin qarət olunduğunu bilib. Mərkəzi hissədə yerləşən satış obyektinə daxil olan şəxs və ya şəxslər pəncərəni sındıraraq içəri daxil olub. Qənimət olaraq 20 manat məbləğində qəpik pul, bahalı içkilər və müxtəlif siqaret məhsulları yığdıqdan sonra oğurluqda işinə yarayan daşı da götürüb aradan çıxıb. Plastik götürüb siqaret. Yəni 3 dənə Mədəd götürüb Bursa'ya. Və kasa olan qəpiklərin hamısını da silib 15 manat. Harası bir aynalı zatı 100 manat olur. Qəpi 20 manat. 20 manat qəpi. Qeyd edək ki, sentyabrın ilk həftəsi də Tovuzda 3 mağaza qarət edilmişdi. Faktla bağlı Tovuz polisi araşdırmaları başlayıb. Nigar Məmmədova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.